Tənha ququşu. Bir vardı, biri yoxdu. Üç quz vardı. Onlar çox mehriban dost idilər. Heç vaxt bir-birinə itməzdilər. Həmişə bir yerdə olardılar. Bu quzlar böyük bir gölün sahilində yaşayırdılar. Günlərinin çox hissəsini ya üzməklə ya da uçmaqla keçirirdilər. Bir gün quzlar göldə bir ququşu ilə rastlaşdılar. Quşun gözəlliyinə valeh oldular. Onun bəyaz tükləri dostları heyran etdi. Onlar bu gözəl quşla tanış olmaq üçün ona yaxınlaşdılar. Necə də gözəldir, deyə dostlardan biri heyranlıqla ucadan dilləndi. Ququşu özünü eşitməməzliyə vurdu. Sonra saymasyana oradan uzaqlaşdı. Onun bu hərəkəti dostların qəlbinə toxunsa da heç nə demədilər. Aradan xeyli vaxt keçdi. Tənha ququşun davranışında heç nə dəyişmədi. O yenə tək-tənha güldözür, heç kimlə bir kəlmə də olsa danışmırdı. Dostlar onu öz dəstələrinə qoşmaq üçün daha bir cəhd göstərdilər. Onlar ququşuna yaxınlaşıb soruşdular. "Bu gün gəzintiyə çıxacaq. Bizimlə gəlmək istəyirsən?" "Yox, istəmirəm. Sizin köbüt səsiniz var. Lələkləriniz də çiçiklidir." "Gözəl bir ququşun belə acıdil olması qəribə idi." Ancaq dostlar yenə də bir söz demədilər. "Qış gəlmişdi. Gölün suyu çox soyuq idi." Tomamaq üçün tez-tez hərəkət etmək lazım idi. Buna görə dostlar çox vaxt səmada olurdular. Bu axşamda uzun uçuşdan sonra gölə qayıtdılar. Axşam düşəndə bir-birinə sığınıb yatdılar. Sabah ağçılanda quşlar dəhşətli bir mənzərə ilə qarşılaşdılar. Tənha ququş soyuqdan heykel kimi hərəkətsiz qalmışdı. Gözlərini açıb bilmirdi. Dostlar tez ona kömək etdilər. Ququşu aralarına alaraq qaçmağa başladılar. Qaçdıqca quşlara nəfəsi ququşu isidirdi. Tənha ququşu gözlərini açdı, sonra qanadlarını hərəkət etdirdi. Qazlara baxıb təəccüblə soruşdu: "Mənə nə olmuşdu?" "Dostlar" cavabında dedilər. "Bu soyuqda hərəkətsiz qalmaq olmaz, səni tapmasaydıq dona bilərdin. Əgər sənin də dostun olsaydı, bu vəziyyətə düşməzdin." Tənha ququşu bu sözləri eşidib utandı. Lovğa hərəkətlərinə görə üzr istədi. O gündən qazlarla dost oldu. Onlar birlikdə məhriban yaşamaya başladılar. Bir-birinə dayağı oldular.